Pandemi öpüşü. Təbrik edirəm. Bu festivalın təşkilinə görə Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyinin təşəkkürünü və minnətdarlığımı bildirirəm. Və piyesin müəllifi çox dəyərli tanış elədi. Və mənim çox dəyərli və istedadlı aktrisam. Mən hər zaman deyirəm ki, onun istedadı bizim hər birimizə yetər. Bu tamaşada mənimlə birgə işlədiyinə görə mən ona təşəkkür edirəm. Teatrın rəhbərliyinə təşəkkür edirəm ki, pandemiyadan sonraki o qarışıq dövrdə bizə bu tamaşada işləməyə, festivala qatılmağa görə şərait yaratdılar. Çox sağ olun, təşəkkür edirəm.